Mən bugün Qubanın şəhidlərinə açılan bu tədbirdə iştirak elədiyimə görə özümü xoşbəxt deməsəm də bir sevinçli kimi, qürur kimi hiss eləyirəm ki, bizim belə qəhrəman analarımız var, qəhrəman evlatlar yetişdirib. Mən həmçinin burada Şahin Allahyarovun anasına və onların həmyerlərlə və yanaşı oturduğumə görə bu bulağın açılışında və bütün şəhid analarla bir yerdə olduğumə görə özümü bir anlıq başqa cür hesab elədim. Və bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm, yerlərin nuruna da olsun. Biz onlar üçün nə qədər də belə düşük, onlar onsuz da şəhiddirlər, onları öz dərgahlarında Allahın yanındadırlar. Vay bizim halımıza. Onlar çox gözəl yerlərdədirlər. Həmçinin də burada General Polad Həşimovun da şəhid valideynləri onu da özlərinə yanaşı bilib, evladlarla yanaşı qoyublərsə, mən belə deyərəm ki, bütün şəhidlər mənim evladımdır. Mən bütün şəhidlərin anasıyam. Və bütün şəhidlərimiz öz qoyduqları torpağa, Polad Həşimovun anası deyir ki, öz canımı qurban eləyərəm onların öz qoyduqları torpağa. Çox sağ olsunlar. Həm də Quba cəmatına böyük təşəkkür eləyirəm ki, belə birlikləri var. Belə şəhid ailələrinə qarşı çox mehribancılıq. Hər bir şəhidi öz evladları kimi hiss eləyirlər. Mən də ona çox sevinirəm ki, bizim cəmatımızda, xalqımızda, ordumuzda necə birlik oldusa, cəmatımızda da o birlik var. Buna mən öz təşəkkürümü bildirirəm və Quba cəmatına, Qubanın burada iştirak eləyən müəllim kollektivinə, icra nümayəndəsinə və Qubanın cəmatına, millətinə, hamısına öz təşəkkürümü bildirirəm. Həmçində cəmatımızda belə birlik olduğuna görə çox sevinirəm. Və bu günləri, Nərgiz xanım, siz artıq qulağın açılışı günündə sizin fikirlərinizi almaq istəyirəm və sizin yaşadığınız ən azından o hissi və evladınızı yaşadan, evladınıza gəlib hər hansı bir dəqiqənizi burada keçirdiyiniz bir vaxtda olan bir hissi sizdən almaq istəyirəm ki, bax, bu vaxtda bizim də fikirlərinizi böyük zəhmət edinizi. Bugün mənim, daha doğrusu, yəqin ən sevinci anamdır. Bir şəhid anası kimi qürurla danışa bilərəm ki, bizim balalarımız haq yolunda, vətən uğrunda, torpaq onda, canların qurban verən şəhid balalarımız. Məkanları cənnət olsun. Şəhadətləri mübarək olsun, qəzaları mübarək olsun. Bütün hər bir şəhid balamıza, analarına, atalarına səbir diləyirəm. Çox sağ olsunlar ki, belə evlad böyütüb tərbiyə veriblər. Belə evladlar düşmən qabağından qaçıb, bizim başımıza aşağı yox, bizim düşmən qabağında cəsur, sinələrim verib, vətən uğrunda şəhid olan balalara çox sağ ol deyirik. Mən generalımız Polad Həşimov anasını çox sağ ol deyirəm. Allah kömək olsun. Mən çox istəyərdim xanımla görüşüm, min şükür. Allah çox razı olsun. Xanımlar xanımı Tüzalı xanım, o mənim yaşı balacadır, ancaq mən həqiqətən də ona ana, ondan ana məhəbbətin, ana istəyini gördüm. Düzdür, düz deyirlər ki, insan yaşla yox, dərraki ilə, ağılla seçilir. Bugün bizim bu sözlərimizə bu analar layiqdirlər. Allah hamınıza kömək olsun, hamınıza çox sağ ol deyirəm. Və vətən naminə Şəhid Ailələrindəki İctimai Birliyinin sədri Tüzalı xanım. Siz bugün buradasınız da, sizin də bir əməyiniz haradasa var ki, sizlər bax, bütün şəhid analarına dəstək olaraq birlik yapmışsınız və bugünkü bu bulağın açışda haqqı olan fikirlərinizi sizdən almaq istəyirik. Buyurun, zəhmət olmasın. Əvvəlan, bu iki dənə qəhrəman anamıza çox sağ ol deyirəm. Onların yanında oturmaq qürur vericidir, həqiqətən. Bizim balalarımız onların balalarına baxıb qəhrəmanlıq göstəriblər. Və eləcə də bu günləri Nərgiz xanıma çox sağ ol deyirəm ki, bu bulağın adını yenə deyirəm, Şəhidlər bulağı qoyubdur.
Bizim burada bütün balalarımızın adları gedir. Allah ondan razı olsun. Şahin balamız da bugün inanıram ki çok cennette gurur verici bir hal vəziyyətdədir ki, indi biz hamımız bir yerdeyik, bütün şəhid anaları bir yerdeyik. Çok sağ olun Nərgiz xanım. Samara xanım, sizden de çok sağ olun ki, əziyyət çəkib gəlmişsiniz. Allah sizden razı olsun. Qarabağ Azərbaycandır. Cəmatın xanım, sizin de fikirlərinizi almaq istəyirdi və bir günləri bizlərə qatılaq medya işmaya birli olaraq orada iştirak eləmişdi bu bulağın açıqının içində və buyurun bu haqqa zəhmət olmasan. Mən və mənim ətrafımda olan bütün şəhid xanalarını öz minnətdarla bilirəm, bildirirəm ki, bir gün hamı burada iştirak elədi. Bu Şahinin deyildə, bütün şəhidlərin adına olan bulaqda Səmayə xanıma təşəkkür edirəm. Təşrif buyurub gəlibdir. O analar anası sayılır. Bizim şəhidlərin anası ona baxıb fəxrlənirlər, gurur duyurlar. Mən də sevdim Səmayə xanımı. Bu bulağın açılışı həm Şahinin xatirəsini yad etmək, həm də bütün şəhidlər ailəsini yad etmək, yəni simvoldur. Baxmayaraq ki, çox yerlərdə küçələrə adlar verilir, prospektlər verilir qəhrəmanların adına. Amma bulağın açılışı tam özgə bir aləmdir. Yəni, bugün mən təşəkkür edirəm Nərgiz xanıma, Hüseyin Bala qardaşı ki, bu bulağın inşasında əziyyət çəkiblər, ərsəyə gətiriblər. Allah onlara kömək olsun. Hətta biz iki gün bundan öncə gəldik, gördük ki, onlar burada əyləşiblər. Nə qədər təskinlik tapırlar. Mən bütün şəhidlərə Allah rəhmət eləsin deyirəm. Şəhidlərin məkanı cənnət olsun, ruhları şad olsun. Minnətdarım. Gəlibdir yurduma bahar deyirlər. Mən isə soyuqda qışda qalmışam. Şəhidlər ölməz, yaşar deyirlər. Mən ölməmişəm, şəhid olmuşam. Bu qədər qəlbimi dağlama, ana. Mən də nur üzünə həsrət qalmışam. Sil gözün yaşını, ağlama ana. Mən ölməmişəm, şəhid olmuşam.